Azərbaycan növbəti 5-7 il ərzində İsraildən 2 milyard dollarlıq silah alacaq. Aydındır ki, məqsəd müharibədə istifadə edilmiş silah sursatın yerini doldurmaq və yeni silah növləri əldə etməkdir. Ermənistan və Rusiya kütləvi informasiya vasitələri bundan narahatdır. Onlar iddia edirlər ki, Azərbaycan Qarabağda müharibənin yeni mərhələsinə hazırlaşır və sübut kimi Erdoğanın Rus sülhməramları ilə bağlı dedikləri təqdim olunur. Erdoğan yanvarın 13-də Putinlə telefon söhbətində sülhməramlılarla bağlı demişdi. Ankara Dağlıq Qarabağda sülhməramlıların mövcudluğu və monitoring prosesi olmadan azərbaycanlıların və ermənilərin bircə yaşaması üçün şəraitin formalaşdırılmasının tərəfdarıdır. Kremlin rəsmi açıqlamasında bu məqama yer verilmədi. Lakin Erdoğanın sözləri deməyə əsas verir ki, qapalı müzakirələr Qarabağda sülhməramlıların olmaması istiqamətində də aparılır. Bakı və Ankara sülhməramlıların bölgədən daha tez çıxmasını, ən pis halda qalması vaxtının 5 il uzadılmasını istəmir. Yeni müharibənin olacağı ehtimalı zəifdir. Rusların bölgədə mövcud olmaq üçün lokal toqquşmalar, anlaşılmazlıqlar yarada biləcəyi istisna deyil. Lakin Bakının hərbi arsenalında yaranmış kəsirləri düzəltmək və gücləndirmək addımı həm mümkün risklərə qarşı tədbirli olmaq, həm də tələblərini diktə etmək baxımından vacibdir. Bunun Ermənistanla yanaşı Rusiyanı narahat etməsi təəccüblü deyil. Çünki tələblərdən biri də Rus kontingentinin Qarabağdan çıxarılması olacaq. Ən pis halda 5 ildən sonra Rusları narahat edən səbəblərdən biri də 44 günlük müharibədə silah sənayesinin çətin vəziyyətə düşməsindən sonra bazarda Azərbaycan kimi müştərini itirməsidir.